Hə, mən bayaq dedim ki, Üzeyir Hacıbəyli qərbin Azərbaycanda doğan günəşidir. Bəli. Üzeyir Hacıbəyli Azərbaycana klassik musiqini gətirib. Klassik musiqi Viyana klassik məktəbidir, sanat allegra formasıdır. Yəni, fleyta, skripka, violonçel, klarnet, kontrabas, düzdür, klarnet deyən ki, indi orada olsa bəziləri həmən o cəhalət içində olanlar, o pejerin, düzdür, yoxdur pejerlər, amma onlarınla eyni düşüncən olur, klarnet deyən ki, olsa gülməyə başlayırlar, ne üçünsə? Çünki o qədər körranım ki, beyin, o qədər beyin tərbiyəsizləşib ki, başa düşürsünüz. Yəni, bütün o alətləri tubadan tutmuş rayələ kimi, bu biz olmayıb ki, bu qərb mədəniyyətini biz gətiriblər bizə. Üzeyir bəy Hacıbəyli qərbin Azərbaycanda doğan günəşidir və bizi tərəqqiyə, bu təkcə Üzeyir Hacıbəyli deyir, bu Mirzə Əkbər Sabir də, Turanlılarız biz, əcnəbilər balonları minirlər, biz hələ avtomobil minməyiriz, bu Cəlil Məmməd Quluzadə də, bu Hüseyin, hamı bu yolu bizə göstərib və mən bunu leitmotiv edəcəm verişlərində, bu belə də olmalıdır. O pager partlamaları bizə bir işarətdir. Yaxşı, əgər sən bugün həmən bu məmləkətdə, bu gözəl dövlətimizdə hansısa bir qərb modelinə uyğun cəmiyyət yaratsan, sən də olursan onlar kimi rifahın və xoşbəxtliyin içində. Baxın, görün Üzeyir Hacıbəyli üçün nə gözəl bir rolik yaradıblar, mən bunu bir Facebookda gördüm, mən istəyirəm siz onu görəsiniz və görün burada nə qədər, indi mən sözümə qüvvət var bu məsələdə, baxın. Baxın, Üzeyir Hacıbəyli. Qara Qarayev, Vals, Vals, Almanya'da yer Vals, ama gör Azerbaycan Vals'ı. Fikret Əminov, Azerbaycan'ın güdretine bakın o musiqidir. Ooo, Tofiq Uli, Vals, Vahid Mustafa Zahir, Caz, Azerbaycan'ın gözü, Amir. Emin Sabitoğlu, biz bununla gururduk. Bu yoluna, bu da başlı. Ve Asel Zeynalı, 23 yaşında verildi. Yeri cennetli. Elçi, bu kişiler bize o qərbin medeniyetini, qərbin tərəqqisini tövsiyə ediblər, bize miras koyublar, vəsiyyət ediblər. Taxta başlar burada öz fikirlərini, öz davasızı axmalıqlarını yaymaqla deyil. Bütün bu insanlar, adını çəkdiyim insanlar, əgər Cəfər Cabbarlı deyiliksə, o dramaturgiyadır, dramaturgiya qərbdir. Əgər Üzeyir Hacıbəyli deyiliksə, o simfonik musiqidir. Simfonik musiqi İtaliyadır, qərbdir, Avstriyadır. Fikrət Əmirov deyiliksə, gördünüz də, Valsdır. Tofiq Quliyev deyiliksə, Emin Sabitoğlu deyiliksə, yaxşı, bütün bu qərb mədəniyyətindən qıraqda Azərbaycanı dünyaya tanıdan kimin adını bilirsiniz? Kimin, hansı mollanın, hansı bilim kimin adını bilirsiniz ki? Bu mədəniyyət bizi yüksəldir və özünkü Turan Türk düşüncəsi ilə biz o mədəniyyətin içindəyik. Bizim böyüklüyümüz ancaq sintez beynimizdə yaradan o mədəni sintezi böyüdüb də bir dahilər məktəbinə çevirməkdən ibarətdir. Bizim gücümüz, istedadımız ondan ibarətdir. Biz hansısa o cənubda, şərqdə, mən o səhrada yaşayıb belə cahillik içində, bax, gördüyünüz zaman o faciələri yaşayan toplumun heç də yanında deyilik. Bu kişilər bizim babalarımızdır. Baxın onun geyiminə. Verin bir də o videonu, xahiş edirəm sizdən. Bir də o videonu göstərin. Bu videonu dəfələrlə baxmaq lazımdır və bunu düzəldən insanlara böyük təşəkkürüm var mənim. Bununla dünyaya çıxa bilərsən sən. O kişi qara qara evin, baxın görünün şəxsiyyətə baxın. Milliliyə baxın bu musiqidə. Amma orada litavrlar, skripkalar, klarnetlər, qaboylar, fleytalar, Tofiq Quliyev həm cazdır, həm musiqi bu mahlar. Amma balsın verirlər burada. Ay, vabeyim. Baxın görün nə kişilər. Bunlar hamısı sizə vəsiyyət edir. Nə qədər biz bu işığın qabağına qaranlıqlar getirəcəyik, nə qədər? Nə vaxta kimi biz ayılmayıb, baxın, Asəv Zeynalı. Hamısı simfonik musiqidir, bu orkestrdir. Bütün o alətləri bura gətirən, yəni qərbin mədəniyyəti, onun üçün dedim, qərbin Azərbaycanda doğan günəşidir. Ona görə o pagerləri mən bugün bilərəkdən göstərəndə sizə deyirəm ki, diqqətli olun, siz
bu texnologiyanın əleyhinə gedirsinizsə, onda bu texnologiyadan istifadə eləməyin. Qərb, indi qayıdıram, deyirsiniz ki, yaxşı Azərbaycan, Azərbaycan birbaşa qərb ölkəsidir, qərbə inteqrasiyanın ölkədir və bunu təkcə bu kişilər deyil ki, bunu bizə Məhəmməd Əmin Rəsulzadə də tövsiyə eləyib, Əbifəz Elçibəy də tövsiyə eləyib, Heydər Əliyev də tövsiyə eləyib və indi də İlham Əliyev onu davam etdirir. Baxın, əziz dostlar, bizim bütün biznesimiz, bütün alverimiz, bütün bizim vifahımız, qazımız, neftimiz qərbə satılır. Alırdı əlimizdən Rusiya, üç köpüyü aparırdı, heç üç köpüyü də vermirdi bizə, dirsəyin göstərirdi bizə, müharibədə də bizim hesabımıza orada tanklarını doldururdu, bizi də salmışdı Zəncəli, 300 min adam itiribmişik, ikinci dünya müharibəsində, 3 min yox, Qarabağ savaşında 3 min adam, 300 min, onda bizim əhalimiz 4 milyon idi, yəni ekvivalentlə bugün 1 milyon adam itirməli idik biz, o kişiləri aparıb orada öldürüblər, kimə qarşı, niyə, nədən, Abdülhamid Uldinov bax, indi həmən haldadır. Bizim neftimizə və ümumiyyətlə də indi biz satırıq onu, nə bilim, ingilisə, obursa, obursa, bu gördüyünüz ətrafdakı bu yüksəlişlər hamısı nədən də o, bizə onun pulunu verirlər. Amma biz həmən o əslin müqaviləsi və Gürcüstan üzərindən, Gürcüstanın da qərbə tərəf çevirən həmən o borudur, Saakaşvili'dən çox, o borudur, boru, onun üçün Saakaşvili orada bəzi dəyişiklər eləyə bildi. Ki, Gürcüstan xalqının bəziləri onun qədrini bilmirlər, siz o borunun qədrini bilin. Çünki Bakı, Tiflis, Ceyhan və qərbdir. Bəli, bu belə, biz necə olur ki, biz qərblə, deməli, biznesdə olaq, qərblə, von der Leyen gəldi, bizlə müqavilə bağlıq. Biz hamilə müqavilə bağlayırıq, Çinlə də müqavilə bağlayacaq, Brix-də də olacaq. Bu belə də olmalıdır. Elə bilirlər, biz Brix-də gilən kimi, biz o saat görürüz Rusiyanı deyən oldu, siz tapışa düşürsünüzdə danışırsınız. O Brix-də Braziliyada var, o Brix-də Saudi Ərəbistanda var, Malaziyada var, Ermənistan gedir ora. Əlki, Ermənistan keyə getmişdi, Qazaxıstana, həmən o köçəbə xalqların idman oyunlarına getmişdi Ermənistan. Bütün günü bizə deyirlər, siz kaçevniksiniz, siz köçəbəsiniz, bəs nə oldu indi gedir köçəbəyə gedirsiniz? Çünki o da başa düşür ki, Turan qurulur, o Turan qurulandan sonra orada qarışqa kimi qalacaq ayağımızın altında. İndidən gediş eləyir Qazaxıstana, Özbəkistana ki, biz də bax sizlə bir yerdə yeyir, sən köçəbə olmasan, hava köçəbə olmasan sən. Hava. Özləmişə də üstün aşağı baxmışsın köçəbələri, amma biz sən üstün aşağı həmişə baxmışıq və altımızda olmasan da sən bizim həmişə erməniləri deyirəm. Və digər burada yaşayan, bəzən köçəbəliyi anlamayan, köçəbə sivilizasiyasını, Qonla Sipnaya sivilizasiya deyir Qumilov, o sivilizasiyanın uyğarlığı anlamayanlar, indi görürsünüz ki, burada Ermənistan iştirak edir. Bizim dalımızda Brix-ə o da qaçır. Bütün dünya ilə, amma, bir amma oradakı ölkələr qərbdən, Hindistanın qərbdən münasibəti necədir ki? Braziliya ilə özü qərb deyil. Burada nə var ki? O nə NATO deyil, o həmən Brix, düzdür. O hərbi orada qüdrət yoxdur ki, orada hərbi birlik yoxdur. Heç siyasi də birlik deyil o. Düzdür. Nə də Avropa Birliyi deyir ki, eyni valyutası olsun, yəni sərhədləri olsun. Burada iqtisadi birlikdir də, biz hamı ilə alver eləməliyik də, hamı ilə bizneslə məşğul olmalıyıq da. Siyasət bir elmdir. Təkrar edirəm, diplomatlarımız bunu əla da yerdir, amma biz toplum olaraq bunu anlamalıyıq.